O gün İsa evdən çıxdı və gedib göl kənarında oturdu. Yanına elə böyük izdiham toplaşdı ki, özü bir qayığa minib oturdu və bütün izdiham sahildə durdu. İsa onlara məsələlərlə bir çox şey öyrədərək dedi. Bir əkinçi toxum səpməyə çıxdı. Səpin zamanı toxumlardan bəzisi yol kənarına düşdü və quşlar gəlib onları dənlədi. Bəzisi torpağı çox olmayan daş kəsəkli yerlərə düşdü. Torpağı dərin olmadığına görə tez cücərdilər. Lakin günəş doğanda qarsalandı və kökü olmadığına görə qurudu. Bəzisi tikanlar arasına düşdü. Tikanlar böyüyüb onları boğdu. Başqaları isə münbit torpağa düşdü. Bəzisi 100, bəzisi 60, bəzisi 30 qat səmərə verdi. Qulağı olan eşitsin. Şagirdlər İsa'ya yaxınlaşıb dedilər. Nə üçün onlara məsələlərlə danışırsan? O isə onlara belə cavab verdi. Səmavi padişahlığın sirlərini bilmə qabiliyyəti sizə verilmişdir, lakin onlara verilməmişdir. Çünki kimin varıdırsa, ona daha çox veriləcək və o, bolluq içində olacaq. Amma kimin yoxudursa, əlində olan da ondan alınacaq. Mənim onlarla, məsələlərlə danışmağımın məqsədi budur ki, gördükləri halda görməzlər. Eşitdikləri halda eşitməzlər və anlamazlar. Yeşaya peyğəmbərin onlar üçün dediyi bu sözlər yerinə yetir. Eşitdikcə eşidəcəksiniz, amma anlamayacaqsınız. Gördükcə görəcəksiniz, amma qanmayacaqsınız. Çünki bu xalqın ürəyi kütləşdi. Qulaqları ağır eşitdi, gözlərini yumdular ki, gözləri ilə görməsinlər, qulaqları ilə eşitməsinlər, ürəkləri ilə anlamasınlar və mənə sarı dönməsinlər ki, mən onlara şəfa verim. Amma sizin gözləriniz nə bəxtiyardır, çünki görürlər və qulaqlarınız nə bəxtiyardır, çünki eşidirlər. Sizə doğrusunu deyirəm. Bir çox peyğəmbərlər və salih adamlar sizin gördüklərinizi görməyi arzuladılar, amma görmədilər. Eşitdiklərinizi eşitməyi arzuladılar, amma eşitmədilər. İndi əkinçi barədə məsəlin izahını dinləyin. Kim səmavi padişahlıqla bağlı kəlamı eşidib anlamırsa, şər olan gəlib, onun ürəyində səpilmiş olanı oğurlayır. Yol kənarına səpilən toxum budur. Daş kəsəkli yerlərə səpilən isə kəlamı eşidir və dərhal sevinclə qəbul edir. Lakin onda kök olmadığına görə dözümü az olur. Kəlama görə əziyyət və təqibə məruz qalan kimi yıxılır. Tikanlar arasına səpilən odur ki, kəlamı eşidir. Lakin bu dövrün qayğıları və var dövlətin aldadıcılığı kəlamı boğur və kəlam barsız olur. Münbit torpağa səpilənsə odur ki, kəlamı eşidir, anlayır və doğrudan da səmərə. Bəzisi 100, bəzisi 60, bəzisi 30 qat səmərə verir. İsa onlara başqa bir məsəl də çəkdi. Səmavi padişahlıq tarlasına yaxşı toxum səpmiş bir adama bənziyir. Adamlar yatanda onun düşməni gəlib, buğdaların arasına dəlicə səpib getdi. Buğda böyüyüb bəhrə verəndə, dəlicələr də göründü. Ev sahibinin qulları gəlib ona belə dedilər. Ağa, sən tarlana yaxşı toxum səpmədinmi? Bəs bu dəlicə hardan əmələ gəldi?
O isə qullara dedi, bunu düşmən etmişdir. Qullar da ona dedilər, istəyirsənmi gedib onları çıxaraq? O dedi, yox, çünki dəlicələri çıxararkən onlarla birgə buğdanı da qopararsınız. Qoy biçinə qədər hər ikisi birlikdə böyüsün. Biçin vaxtı mən biçinçilərə deyəcəm, əvvəlcə dəlicələri toplayın və yandırmaq üçün onlardan dərz bağlayın. Buğdanı isə ambarlarıma toplayın. İsa onlara başqa bir məsəl də danışaraq dedi, Səmavi padişahlıq bir adamın götürüb öz tarlasında səpdiyi xardal toxumuna bənzəyir. Xardal toxumu bütün toxumların ən kiçiyi olsa da, böyüdükdə bütün bostan bitkilərindən hündür, lap ağac boyda olur. Belə ki, göydə uçan quşlar gəlib onun budaqlarında yuva qurur. İsa onlara başqa bir məsəl də söylədi. Səmavi padişahlıq xəmir mayasına bənziyir. Qadın onu götürüb, üç kisə una qarışdırıb, bütün xəmir acıyana dək saxlayır. İsa bütün bu şeyləri xalqa məsəllərlə söyləyirdi və onlara məsəlsiz heç bir şey söyləməzdi ki, Peyğəmbər vasitəsilə söylənən bu söz yerinə yetsin. Ağzımı məsəllərlə açacağam. Dünya yaranandan bəri gizli qalan şeyləri bəyan edəcəyəm. O zaman İsa xalqdan ayrılıb evə girdi. Şagirdləri onun yanına gəlib dedilər, Tarladakı dəlicələr məsəlini bizə izah elə. Cavabında İsa dedi, Yaxşı toxumu səpən bəşər oğludur, tarla isə dünyadır. Yaxşı toxum padişahlığın övladlarıdır, dəlicə isə şər olanın övladlarıdır. Dəlicələri səpmiş olan düşmən iblisdir. Biçin dövrün sonudur və biçinçilər isə mələklərdir. Dəlicələr toplanıb alovla yandırıldığı kimi, bu dövrün sonunda da belə olacaq. Bəşər oğlu mələklərini göndərəcək, onlar da pis yola çəkən bütün şeyləri və qanunsuzluq edənləri onun padişahlığından toplayacaq və onları odlu sobaya atacaqlar. Orada ağlaşma və diş qıcırtısı olacaq. O zaman salihlər atalarının padişahlığında günəş kimi parlayacaqlar. Qulağı olan eşitsin. Səmavi padişahlıq tarlada gizlədilən bir dəfiniyə bənzəyir. Tapan adam onu gizlətdi, sevinclə gedib bütün varını satdı və o tarlanı satın aldı. Yenə səmavi padişahlıq gözəl mirvarilər axtaran bir tacirə bənzəyir. O, çox dəyərli olan bir mirvari tapanda gedib bütün varını satdı və onu satın aldı. Yenə səmavi padişahlıq dənizə atılan və hər cür balıq tutan bir tora bənzəyir. Tor dolduğu zaman onu sahilə çəkdilər və oturub yaxşılarını qablara yığdılar. Pisləri isə kənara atdılar. Bu dövrün sonunda da belə olacaq. Mələklər gəlib, pisləri salihlərin arasından kənar edəcəklər. Sonra onları odlu sobaya atacaqlar. Orada ağlaşma və diş qıcırtısı olacaq. İsa, bütün bunları anladınızmı? Deyə soruşdu. Onlar İsa'ya, Bəli, ya Rəbb, dedilər. İsa da onlara dedi, Ona görə də səmavi padişahlıq üçün şagirdli yetmiş hər ilahiyyatçı, xəzinəsindən təzə və köhnə şeylər çıxaran ev sahibinə bənzəyir.
İsa bu məsələləri bitirəndən sonra oradan ayrıldı. Öz doğma yurduna gələrək, oradakı sinagoqda xalqı öyrətməyə başladı. Cəmaat təəccüblənərək dedi, Bu adamda belə hikmət, belə möcüzələr yaradan qüvvə hardandır? Bu, Dülgərin oğlu deyilmi? Anasının adı Məryəm deyilmi? Yaqub, Yusif, Şimun və Yahuda onun qardaşları deyilmi? Bütün bacıları aramızda yaşamırmı? Bəs onda bu adam üçün bütün bu şeylər hardandır? Onların İsa'yı acığı tutdu. Amma İsa onlara dedi, Bir peyğəmbərə öz yurdundan və öz evindən başqa heç bir yerdə xor baxmazlar. İsa onların imansızlığı üzündən orada çox möcüzə yaratmadı.